Baş gördük, ilin xalqı. Vətənin hər mənada göz qabağındaca böyüdüyünü müşahidə etmək çox maraqlı hissdir. Proseslə bağlı bu suallara cavab axtarmaq da həmçinin. Gücün üst səviyyəsi, ağdamın azadlığı bizə həm də nə öyrətdi? Ermənistandakı siyasi böhran Qarabağ nizamlanmasına hansı təsiri göstərə bilər? Qonşu-qonşu olsa Qarabağ çəphəri nə eləyir? Amma ola biləcəyi Cəfədən cəfəyə yaxud burnumuzu maskadan çıxarıb başqasının yaşamaq haqqına soxmuyaq. Düdən ikinci Qaraqabax müharibəsində döyüşlərin bitməsindən sonraki ilk böyük qələbəmizi qazandıq. Ağdamda müqəddəs üç rəngli bayrağımız dalğalandı. Sizi bilmirəm, mənə elə gəldi ki, o bayrağı külək dalğalandırdı, bu da əksinə Bayrağın özü dalğalanması ilə külək yaradaraq Azərbaycanın nəfəsini əsdirir Ağdamın üstündən. Ağdamın qara gülləri bitdi. Və ikinci bir müşahidəmin bölüşüm Ağdam əsadatdə olanda biz sanki özümüzdən utandığımız üçün onun nə qədər önəmli, böyük bir patsamız olduğunu çox da demirdiq, danışmırdıq. Amma dünən torpağımız bizə bir torpağımıza qaydandıqdan sonra Ağdamın həm mənəviyyat, həm iqtisadiyyat, həm mədəniyyət, həm coğrafi baxımlardan nə qədər önəmli olması gerçeyi şimşək kimi çaqdışırlarda. Azərbaycan təkçi ərazisinin deyil, ruhunun da böyük bir parçası yerinə qayıtdı ağdamın azadlığına qovuşması ilə. Qaraqabax mübarizəmizin siyasi diplomatik fazasında qeyd etdiyimiz bu üç böyük qələbə çoxlarının bütövlükdə prosesə baxışını dəyişdirdi. Çünki bu da tariximizdə bir ilk, indiyə qədər görmədiyimiz şey idi ki, düşmən tutduğu torpağımızı döyüşsüz azad etməyə məcbur qalsın. Bu gücün daha üst səviyyəsidir. Belə bir gözəl söz var. Əsl gücdür ki, onu tətbiq etməyə ehtiyac qalmasın. Azərbaycan 44 gündə və 4 rayonunda gücünü elə isbatladı ki, indi daha onu tətbiq etməyə ehtiyacı yoxdur. Düşmən həmin gücü bir daha görməmək üçün özü torpağımızı tərk edib. Donuz dadıdan çıxır. İstər Şuşaya, istərsə də Ağdamə dönərkən ilk üz tutduğumuz, işığını ilk yandırdığımız yerlərdən biri məscidlər oldu. Qaytdığımız torpaqlarda səsimiz ilk növbədə azan kimi yayıldı. Bu çox böyük məqamdır. Söhbət dindən getmir. Burada din Azərbaycanın mənəvi mövcudluğunun daşıyıcısı kimi çıxış edir. Bu onu göstərir ki, o torpaqlarda ilk növbədə Azərbaycan mənəviyyatı, Azərbaycan ruhu dönür. Bu yerdə mövzumuzdan bir balaca kənaralaşıb maraqlı tarixi hadisəni danışmaq istərdim. 1967-ci ildə 6 günlük müharibə zamanı İsrail ordusu Yeruşalimdə ağır döyüşlərdən sonra Köhnə Şəhər adlanan hissəni mühasirəyə aldı. Bir müddətdən sonra xüsusi təyinatların rəhbəri polkovnik Mot Gur həyacandan qışqıda-qışqıda mərkəzin cəbhənin komandiri Uzi Narkissə mürüzə eləyir. Məbət dağı bizdədir. Bununla da 19 illik fasilədən sonra Yahudilər müqəddəs saydıqları Gözyaşı divarına çatırlar. Hələ ətrafda qızğın atışma gedirdi, amma İsrail ordusunun baş ravvini özünü divara sad ataraq qaydış oxuyur. Simvolik olaraq şofar, qoç boynuzundan ritual şey budur. Bizim dini mifologiyada buna sur deyilir. Üfürür, mənzərəni təsəvvür eləyəndə. Və tarixdə qalan bu sözləri deyirəm. Mən İsrail ordusunun baş ravvini, general Shlomo Koren bütün dünyaya bəyan edirəm. Biz bura ona görə gəlmişik ki, bir də heç vaxt tərk etməyək. Hər dəfə azad edilmiş bir rayonumuzda Azərbaycan bayrağı qalxanda istəd istəməz bu əhvalat yadıma düşür. Biz o torpaqlara ona görə qayıtmışıq ki, bir də heç vaxt tərk etməyəyik. Bu qələbənin memarı Müzəffər Ali başkomandan İlham Əliyevin Ağdamın azadlığı münasibəti ilə xalqa müraciəti həm açıq, həm də sətraltı mesajlarla zəngin idi. Bəzi suallara cavablarına aşkar, bəziləri isə üst-örtülü şəkildə tapıldı. Müraciətin sətrarəyidir arasında oxunmalı olan mesajların ən vacibi məna görə budur. Azərbaycan vətəndaşları bilir ki, əvvəllər Şuşaya gedən yol Ağdam, Ankəndi yolu idi. İndi isə hələlik bu yoldan istifadə etmək mümkün deyil. Noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatda göstərilir ki, bütün kommunikasiyalar açılacaq. O cümlədən, ə, hesab edirəm ki, Ağdamxankənd-Şuşa avtomobil yolu da müəyyən müddətdən sonra da açılacaktır. Bu hazırda beyinlərdə olan əsas suallardan birinin cavabıdır. O deməkdir ki, biz müəyyən müddətdən sonra Ağdamdan, Xankəndindən, oradan da Şuşaya uzanan yolla gedə biləcək. O yol bizim yolumuzdur. Başqa sözlə heç bir xüsusi rejimdən, statusdan filanından söhbət getmir. Söhbət sadəcə Qarabağdakı ermənilərin Azərbaycan da dinc-sakit yaşamasından gedir. Bütün qalan məsələlər bu zəmində həllini tapacaqlar. Olağının isə başında Ermənistanın və Azərbaycan-Ermənistan münasibətlərinin gələcəyi ilə bağlı suallar gəlir. Dövlət başçımız əslində müzakirətin sətrləri arasında onları da dolayısı ilə cavablandırdı. Siyasi təhlildə proqnozlaşdırma üfüqu çox böyük əhəmiyyət daşıdığından, gəlin əvvəlcə yaxın sonra orta perspektivə baxaq. Hazırda Ermənistanda siyasi böhran yaşanır. Paşinyan hökuməti ratsiyalara başlayıb və bütünlükdə komandasının 80%-ni yeniləməyi planlaşdırır. Artıq həlledicici vəzifələrdə oturan şəxslər də istefaya göndərildilər. Məsələn, xarici işlər və müdafiə nazirləri kimi. Bütün bunlar həm də coşmuş etirazları sakitləşdirməyə xidmət eləyir, çünki İrəvanda demək olar ki, hər gün Paşinyanın istifası tələbi ilə mitinqlər keçirilir. Ermənistanda 17 müxalifət partiyasının birlikdə təşkil etdiyi mitinqlər səngiməyi bilmir. Ölkədə hərbi vəziyyət hələ davam etdiyindən kütləvi aksiyaların keçirilməsi qanunla qadağandır. Buna baxmayaraq Paşinyanın istifasını tələb edənlər hər gün Respublika və Azadlıq meydanlarına yığılaraq paytaxtın küçələrində yolları bağlamağa cəhd edirlər. Dünən polis 85 nəfəri saxlayıb Yada salaq ki, yolları bağlamaq 2018-ci ildə Paşinyanın özünün təşkil etdiyi mitinqlərdə əsas metodlardan biri idi. Ermənistanın ikinci böyük şəhəri Gümrüdə mitinqlərin təşkili də, həmçinin 2018-ci ilin yazındakı məxməri inqilabı xatırladır. Aksiyaların təşkilində Daşnaqsyutun Ana Vətən və Çiçəklənən Ermənistan partiyaları daha çox fəallıq göstərirlər. Kapitulyasianın imzalanmasına etiraz olaraq hökumətdən istifa vermiş keçmiş məmurlar da Minsinqin təşkilatçılarına qoşulublar. Etirazçılar dərhal yeni seçkilərin təyin olunmasını və keçid hökumətinin formalaşdırılmasını tələb edirlər. Çiçəklənən Ermənistan partiyasının rəhbəri milyarder Qaqiq Tsarukanyan bildirib ki, onlar Paşinyanla ancaq bir halda istifa məsələsini müzakirə etmək üçün görüşə bilərlər. Eyni zamanda Paşinyanın tərəfdarları da İrəvanda kontrakta keçməyə cəhd göstəriblər, lakin baş nazir çoxu hərbi formada olan dəstək mitinginin iştirakçılarından dağılmalarını xahiş edib. Bu arada Ermənistan prezidenti Armen Sarkisyan da növbədən kənar parlament seçkilərinin keçirilməsi ideyasını dəstəkləyib. O deyib ki, hökumət səhərdən axşama qədər rəqiblərinə cavab vermək, kontraktsiyaları keçirmək, feyk xəbərləri şərh etməyə əvəzinə ölkəni böhrandan çıxarmaq istiqamətində real iş görməlidir. Ermənistan prezidentinə görə bu real iş təcili seçkilərin keçirilməsi və milli anlaşma hökumətinin qurulması ola bilər. Beləliklə, hazırda Ermənistan prezidenti və müxalifəti tərəzinin bir Paşinyan hökuməti və onun nəzarətində olan parlament isə digər gözündədirlər. Hələ ki, hansısa tərəfin ağır basdığını demək tezdir, amma vəziyyət hər an dəyişə bilər. Paşinyan etirazları sakitləşdirmək üçün fiqurları qurban versə də, geniş mənada aydındır ki, ölkənin hərbi məğlubiyyətində əsas məsuliyyət tanayanın üzərinə düşmədiyi kimi, diplomatik uğursuzluğun da əsas günahkarı Mnatsa Kanyan deyil. Köküşüm birə decide edə, a -a, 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 a, a kimi çıxışlar ediyən hökumət başçısı varkən, hətta Taleyran da xarici işlər naziri postunda heç nə edə bilməzdi. Ermənistanın diplomatik yenilgisinin bütün ağırlığı şəxsən Paşinyanın üstündə düşsə, hərbi məğlubiyyətə görə həm də ona qədər hökumətdə olan Qarabağ klanı, yəni Sarkisyan köçəri, yəni cütlüydə məsuliyyət daşıyırlar. Bu yerdə balaca haşiyəyə çıxaraq şəxsən məni 2 ildən çoxdur düşündürən bir sualı sizinlə də bölüşmək istədim. Necə oldu ki, 2018-ci ilin yazında Seraj Sarkisyan demək olar ki, heç bir ciddi müqavimət göstərmədən hakimiyyəti Paşinyana təhvil verdi. Axı o kifayət qədər qəddar, hiyləgər, öz xalqına atəş açmaqdan belə çəkinməyən hakimiyyət hərisi bir cəllad idi. Və bunu bir dəfə etmişdi də Sarkisyandan hər şeyə gözləmək olardı bircə hakimiyyəti asanlıqla təhvil verməkdən başqa. Amma o Sadəcə Paşinyan haqlıdır, mən səhv etmişəm deyə də hakimiyyəti verdi və getdi. Niyə? Mənim subyektiv mülahizəm belədir. Qarabağ münaqişəsinin lap ilk günlərindən əvvəlcə 1-ci müharibəyindən sonra 25 il südan danışıqların çində olmuş Sadksyan artıq başa düşmüşdü ki, kasad dolmaq üzrədidir. Və yaxın illərdə Azərbaycan öz torpaqlarını geri qaytaracaq. Ona görə də çox da dirənmədən istifaya getdi ki, qoy həmin x satı keçəndə Ermənistanın başında o yox, başqası olsun. Paşinyan isə bunu anlamamamışdı. İndi isə Paşinyanın hakimətə gətirdiyi küçə elə onun özünün getməsini tələb eldirir. Aydındır ki, hələ yaxın perspektivdə Paşinyanın hökumətdə qalması və hansısa anbarda yaxud bunkerdə altından qol çəkdiyisə nədi sonacaan icra etməsi lazımdır. Əgər ona qədər Paşinyan devrilərsə, yerinə kim gəlirsə gəlsin, ilk işi 10 noyabr razılaşmasını pozmaq olacaq ki, bunun da nə ilə nəticələnə biləcəyini Rusiya prezidenti Vladimir Putin açıq şəkildə dedi. Azərbaycan, Rusiya və Ermənistan prezidentlərinin üçtərəfli razılaşmasını tormozlamaq tendensiyası ilə bağlı dedikləriniz Mənim üçün gözlənilməz səsləndir. Bunu etməyə çalışan şəxslər başa düşməlidirlər ki, alternativ ancaq birdir: müharibə. Əgər Allah eləməsin, bu baş versə, ziyan çəkənlərin qanı bunu edənlərin ələrində qalacaq. O adamların ki, müqavilənin icrasını pozmaqə çalışırlar. Putinin bu sözləri daha çox kimə ünvanlanmışdır? Paşinyanı devirmək istəyən mitinqçilərə, Ermənistanın daxilindəki radikal qruplara az inandırıcıdır. Hazırda Qarabağda öz maraqlarının sıxışdırıldığını zənn edən və bundan narazı qalan daha ciddi qüvvələr var ki, onlar da münaqişənin yenidən alovlanmasını çox istəyədilər. Yaxşı axdadısa, Paşinyana qarşı etirazların arxasında həmin qüvvələrin də barmağı tapıla bilər. Bu yerdə Rusiya kəşfiyyatının rəhbəri Sergey Narışkinin Qərbdəki bəzi qüvvələrin Azərbaycanla Ermənistan arasında əldə edilmiş razılığı pozmaq və düşmənçiliyi gücləndirmək istiqamətində çalışmaları haqqında dediyi sözləri də maraq doğdurmaya bilməz. Bu həftə Qərbdəki bəzi mərkəzlərin Azərbaycana qarşı hücumları da maraqlı məsələdir və müharibədən sonra bunu niyə etdikləri suallar yaradır. Müharibənin qaynar fazası bitsə də, Qərbdəki bəzi Erməni-Pərs mərkəzlərinin anti-Azərbaycan istəriyası indin-di qızışmağa başlayır. Xüsusilə də Qaragəndan artıq Qriqaryanlıq edən Fransanın Hələ də Minsk qrupunun həmsədri vəzifəsinə daşıyan bu ölkədə müxtəlif rəsmi və qeyri-rəsmi səviyyələrdə qondarma artsaxın tanınması üçün kampaniya aparılmaqda və hətta getdikcə genişlənməkdədir. Bunun xüsusi təşkil olunduğu isə heç bir şübhə doğurmur, halbuki Minsk qrupunun həmsədri olan ölkə Qarabağda sülhün qalıcı olmasını istəyirsə, 09 noyabr razlaşmasının tətbiqi yox, həyata keçirilməsi üçün çalışmalıdır. Sülhün təftiş olunması nəyə gətirib çıxara bilər? Müharibənin yenidən başlamasına. Çünki Azərbaycan üçtərəfli anlaşmanın hər hansı bir formada dəyişdirilməsinə bütün hallarda olduqca sərt reaksiya verəcək. Hərbi əməliyyatların yenidən başlaması isə əvvəlkindən də xeyli ağır nəticələrə səbəb ola bilər. Onda belə çıxır ki, qatar getdiyi halda boş peronda dayanıb Artsaxın müstəqilliyi söhbətini ortuya atanlar bölgədə yenidən müharibənin başlamasını istəyirlər. Burada bir neçə amilin təsiri üst-üstə yığılır. Görünür, Minsk qrupunun digər iki həmsədri özlərinin prosestən kənarda qaldıqlarını hesab etdikləri üçün indiki çözümü rahat həzm edə bilmirlər. Fransanın Türkiyə ilə o cümlədən şəxsən Makronun, şəxsən Ərdoğanla gərgin münasibətləri də bunun üstünə gəlir və Paris Erməni diasporunun yeni hücumunun avangardında yer alır. Onlar bu siyasi diplomatik hücumu genişləndirərək başqa ölkələrə də yaymaq istəyirlər. Nəticədə müxtəlif şəhərlərin Güəqondarma Artsaxı tanıması kimi xəbərləri ortaya çıxır. Halbuki şəhər beynəxalq hüququnun subyekti olmadığından heç kimin müstəqilliyini tanıya bilməz. Amma bütün bunlar münaqişənin həlli prosesində yeni bir psixoloji fond yaradır. Ermənilər sabah məsələni belə qoya bilərlər ki, əgər Avropadakılar orada Artsaxın müstəqilliyindən danışırlarsa Biz niyə burada ondan əl çəkməliyik? Nəticədə münaqişənin həllinin siyasi diplomatik fazası pozular. Amma hazırda bu qızışdırıcı mövqe təkcə Azərbaycanı narahat etməli deyil, çünki üçtərəfli anlaşma pozularsa bu həm də onun qarantu olan Rusiyanın problemidir. Ən böyük zərər isə şübhəsiz elə ermənlərin özlərinə dəyəcək. Ən əhəmiyyətli mənzərə belə alınır ki, bir tərəfdən Azərbaycana qarşı informasiya və ideoloji hücumlar davam elleyir, digər tərəfdən Ermənistanda daxili etirazları köləkləməyə çalışırlar. Səbəb Qaraqabğan anlaşmasından narazı qalan qüvvələrin prosesi pozmaq niyyəti də ola bilər. Ona görə həmin planların reallaşa bilməsi üçün hələ ki keçid dövründə Rusiyada Paşinyanın vəzifəsində qalması mərazıldı. Amma orta müddətli perspektivdə o mütləq başqa bir fiqurla əvəzlanmalıdır. Çünki Azərbaycan-Ermənistan təmaslarının vaxtı çatanda, hazırda prosesin davamlılığını təmin etmək üçün lazım olan Paşinyan artıq pozucu amilə çevriləcək. İndi Ermənistanda daxili böhran hökm sürür. Bu da təbiidir. Çünki hərbi məğlubiyyət özü də belə bir abırçı məğlubiyyət əlbəttə ki istənilən ölkədə tələtumlara gətirib çıxara bilər. Ona görə yəqin ki indi bu böhran da keçəndən sonra əgər Ermənistanda sağlam qüvvələr hakimiyyətə gələrsə biz o sağlam qüvvələrlə normal münasibətlər qurmağa hazırıq. Ancaq cəlladlarla Azərbaycan xalqının qanını tökənlərlə bizim heç bir əlaqəmiz ola bilməz. Bunu hər kəs bilsin. Bax, o məqam yetişəndə, yəni hazırki böhran bitəndən sonra Paşinyan da, onun dəstəsi də, o cümlədən hazırda Qarabağ Ermənlərinin təmsilçisi kimi hər dəfə ortaya çıxıb Azərbaycan xalqının nəseblərini yerindən oynadan hərbi cinayətkar Arayik Arutyunyan da səhnədən gedəcəklər. Yəni hər şeyin öz vaxtı var. Təbii ki, Paşinyanın yerinə Ermənistanda kimsə seçiləcək. Arayikin yerinə isə daha heç kim gəlməyəcək, çünki o yerin özü də olmayacaq. Daha doğrusu indidən yoxdur. Beləcə münaqişənin daha bir səhifəsi çevriləcək. Bundan sonra isə orta müddətli perspektivlə bağlı daha bir vacib və maraqlı sual ortaya çıxacaq. Bəs Ermənistanda hansı qüvvə hakimiyyətə gəlməlidir ki, bizim münasibətlər normal inkişaf edə bilsin? Varmı orada belə bir qüvvə? Əslində bu sual da göründüyündən daha böyükdür. Cənab prezidentin xalqa müraciətində Qarabağ münaqişəsinin Ermənlilərə nə qədər ağlı başa gəldiyini izah etməsi boşuna değildi. Bu münaqişə ermənlərə heç vaxt lazım olmayıb və əgər Qarabağ konfliktini yaratmasaydılar, ermənlər indi olduğundan qat-qat yaxşı yaşayırdılar. Konflikt ona görə başladı ki, ermənlər kimlənsə alətə çevrildilər. Konfliktin bir dəfəlik bitməsi üçün də ermənlərin kiminsə aləti olmaqdan qurtulmaları lazımdır. Ali Başkomandanımızın Təh qalqanadlı ifadəyə çevrilən və sosial şəbəkədə sürətlə yayılan fikrinə bir də bu kontekstdən baxaq. Bütün başqa ölkələrdən onlar indi yardım gözləyirlər. Öylə belə ki bütün dünya bunlara borçludur. Müstəqil ölkəsən? Müstəqil ölkə kimi yaşa. Müstəqil ölkə kimi yaşayı bilmirsən, gəl başqa ölkənin tərkibindən gir. Yendir o bayrağı dirəkdən. Bük, qoycübə, gəl başqa ölkənin tərkibində yaşa. Yəni indi həm bizim iki tərəfli münasibətlərimizin, qonşuluq əlaqələrimizin, həm də bütövlüydə regionun gələcəyi ondan asılıdır ki, Ermənistan yaxın gələcəkdə həqiqətən də müstəqil, özünün real milli maraqlarını dərk edən və ona doğru gedən dövlət ola biləcəyimi, yoxsa yenə də hansısa dövlətin əlində bölgədəki proseslərə müdaxilə etməyin vasitəsi kimi qalacaq. Ermənistanda Paşinyanın kimin hansı qüvvənin əvəzləyəcəyi sualı həm də bu kontekstdə maraq doğurur bizim üçün. Nə qədər ki Ermənistan həqiqi müstəqil dövlət ola bilməyib, başqalarının əlində vasitə kimi qalmaqda davam eləyir. Nə qədər ki kimsə ondan kimlədəsə qarşı istifadə eləyəcək. Nə qədər ki özü üçün düzgün milli ideologiyaya möyəyyənləşdirməyib, regionda təhlükə aradan qalxmayacaq və müharibə də hər zaman yenidən başlayə bilər. Biz bölgeyini xilas elədik Erməni faşizmindən. Dünyanı xilas elədik Erməni faşizmindən. Amma başqaldıra bilər. Amma biz imkan verməyəcəyik. Hər kəs bunu bilsin. Özümüzü müdafiə etmək üçün istənilən addım atacağıq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addım atacağıq və heç kim bizi saxlaya bilməz. Bu 44 gün ərzində bütün dünya gördü. Heç kim bizim qabağımızda dura bilməz, bizə şərl qoya bilməz və bizə müharibənin ilk günlərində şərl qoymaq istəyən, hədələmək istəyən, şerrəmək istəyən ölkələrin bəzi qərb ölkələrinin nümayəndələri sər cavabımızı aldılar. Gördülər ki, biz o ölkələrdən deyil ki, kiminsə qabağında baş əyək. Və mən də o liderlərdən deyiləm ki, kimdənsə naysə qəbul edib hansın sözü. Artıqlaması ilə cavab vermişəm və verəcəm lazım gəldikdə. Ona görə əgər Erməni faşizmi biri də başqaldırsa Əgər bizə qarşı hər hansı bir təhrifat törədilərsə, 10 qatını alacaqlar. 10 qatını və heç kim bizi durdura bilməz. Aydındır ki, indi Ermənistanda sağlam qüvvələr varsa, onların öz milli ideologiyalarına yenidən baxmaları son dərəcə vacibdir. Çünki əgər ermənlərin tarix kitablarında bizim ərazilər yenə də onların torpaqları kimi göstərilməkdə davam edəcəksə, uşaqlarını yenə də bu təfəkkürdə tərbiyə edəcəklərsə, revanş üçün fürsət gözləyərək yaşayacqlarsa, biz heç vaxt normal qonşu ola bilməyəcəyik. Bu isə bizdən çox ermənlərlə lazımdır. Məradı da ki, məsələyə bu aspektdən yanaşanda Azərbaycanda yaşayacaq ermənlərin məsələsi də ayrıcüd görünür. Bizim ən azından ermənlərin bir qismi ilə Qaraqabğda yaşayan öz vətəndaşlarımızla açıq və birbaşa danışmaq, reallığı onlara başa salmaq şansımız olacaq. Amma başlanğıcın bu həftə açıqladığı bundan sonra nə etmək haqqında 15 bəndlik yol xəritəsində belə sağlam yanaşmalardan heç izi tozu da yox idi. Yerində necə yetiriləcəyi böyük suallar doğuran növbəti təkliflər arasında bircə dənə normal fikir var. 9-cu bənddə deildiyi kimi koronavirusun öhdəsindən gəlmək və nəticələrini aradan qaldırmaq. Maraqlısı oldu ki, bu problemdə müharibənin vurduğu yaraları sağaltmaq səviyyəsində qaldırılırdı. O da aydındı. Hazırda Ermənistanda xəstəxanalar müharibə yaralıları ilə doludur və koronavirus xəstələrinə sadəcə yer yoxdur. Ona görə 2 problemi eyni səviyyədə qoymaq bəlkə də Paşinyanın yeganə normal fikri idi. Həm də ona görə ki, indi bütün dünyada koronavirusun yeni hücumundan qorunmaq üçün ciddi addımlar atılır. Dünyada yaranan ümumi psixoloji yorğunluğun fonunda koronavirus yolxumları getdikcə yeni rekordlar vurmaqdadır. İnsanlar bu vaxta xəbərləri oxumaqdan beziblər, media getdikcə daha az yayır, virus isə öz içindədir. Yolxanların da ölənlərin də qrafiki sürətlə üzü yuxarı qalxmaqdadır. Amerika Birləşmiş Ştatlarında gündəlik yoluxma sayı 200 mini, Rusiyada 24 mini, İranda 13 mini, Türkiyədə 5 mini keçib Gündəlik ölüm sayıları uyğun olaraq Amerika Birləşmiş Ştatlarında 2000, Rusiya və İranda 500, Türkiyədə 150 həndəvərindədir. Ekspertlərə görə hələ ən azı ilin sonuna ola bilər ki, gələn ilin yazına qədər dünyada artım dinamikası davam edəcək. Çünki soyuq havalarda insanlar qapalı yerlərin havasını gec-gec dəyişirlər. Daha çox adam bir yerə yığılır, mövsümi xəstəliklər isə vəziyyəti lab-qəlizləşdirir. Son araşdırmalara görə koronavirusun hətta yüngül keçirilməsi də insanın daxili orqanlarına ziyan vurur. Bundan başqa yeni yolxan insanlar xəstəliyin ilkin simptomları ortaya çıxana qədər ki, 3-4 gün ərzində virusun aktiv yayıcısı olurlar. Buna görə də əlamətlərin yoxluğuna aldanmadan maska taxmaq hamı üçün vacib olmalıdır. Digər bir təhlükə isə odur ki, hər kəsin başı COVID-19-a qarışdığından, xüsusilə də uşaqların digər yolxucu xəstəliklərə qarşı planlı peyvənd prosedurlarını buraxırlar. Nəticədə gələnil, məsələn, qızılcı kimi ənənəvi epidemiyalar yayıla bilər. Artıq 10 aydır ki, bütün dünyada insanlar pandemiyaya görə müxtəlif qadağalar şəraitində yaşayırlar. Bu, həm müəyyən psixoloji gərginlik, həm də sosial-iqtisadi çətinliklər yaradığından, hökumətlər əvvəlki kimi tam lockdown-a getmirlər. Ayıra-ayırlı ölkələr yoluxmanın xüsusi ilə çox olduğu bölgələrdə lokal və müvəqqəti lockdownlar tətbiq edirlər. İnsanlar da yorulduqlarından qadağalara əvəz kimi əməl etmirlər. Amma yoluxma və ölüm sayı göstərir ki, nahax yerə Azərbaycan kimi bir ölkədə gündəlik 3000 ətrafında yoluxma və 20 ətrafında ölüm halı son dərəcə ciddi vəziyyətdir. Artıq hamımızın, mənim də, sizin də qohumumuzun, dostlarımızın arasında koronavirusla yoluxan, müxtəlif ağırlıq dərəcələrində keçirən, bu səbəbdən dünyasını dəyişən şəxsləri də var. İnsan həyatları təkcə ön cəfədə qorunmur, bu da bir müharibədir. Bu da vətən üçündür, vətən təkcə daş və torpaq deyil axı. Vətən həm də insanlardır. Bu mühafizədə qəhrəmanlıq göstərmək olur. Düzdür, ön cəfədəki kimi parlaq görünməyəcək. Sakit, səssiz, nəzərə çarpmayan qəhrəmanlıq olacaq, amma onu hamımız göstərməliyik. Həm də ona görə ki, ön cəfədə düşmənə qalib gəlib, arxa cəfədə uduzmayaq. Mənim şəxsi müşahidələməyə görə hazırda virusun yayılmasının əsas səbəbkarlarından biri də avtobusların sıxlığında maskanı burununu tutmayacaq şəkildə təkcə ağzına taxan insanlardır. Belə Qəhrəmanlıq göstərmək lazım olan yerdə burun göstərmək lazım deyil. Lütfən maskanı ilə taxaq ki, burunumuz da örtsün. Burnumuzu başqasının yaşamaq hüququna soxmuyaq. Gedişimiz çox vacib deyilsə evdən çıxıb avtobuslarda sıxlığı artılmayaq. Tanımadığımız insanların həyatı bizə əmanətdir. Bunun məsuliyyətini dərk eləyək. Qarşıda hələ böyük günlər var. O günləri görmədən koronavirusdan ölmək çox acı sonluq olardı. Ona görə də yaşamaq sağlam və möhkəm olmaq lazımdır. Özünüzdən və başqalarından müğayət olun, möhkəm olun.